polisten mermişime bakma. Dolanışırım bir yakşı diyorum. Kasım adama özüme göre dolanırım. Yani işleyirim, tendirde işleyirim. Benim ayrı imkanım yoktu. Sizden karşılayayım. Benim kızımı tapım verin. Müşüqə Məmmədova Bərdə rayon Alaçatırlı kənd sakinidir. Onun Qarabağ Region TV-yə verdiyi müsahibəyə istinadən xəbər verir ki, vətəndaşın 22 yaşlı qızı bir aydaki itkin düşüb. Deyir ki, bununla bağlı Bərdə rayon polisinə müraciət etsə də ona qızının Türkiyədə olduğu, həddi buluğa çatdığı üçün əlavə heç nə edə bilməyəcəkləri cavabı verilib. Müşüqə Məmmədova isə qızının aldadılaraq aparıldığı qənaətindədir. Təfərrüatlar video reportajda. Sizin evladınız bir ayda uğurlanıb, değil mi anam? Bir ayda, aynı. Yoxa çıxıbdı daha doğrusu, uğurlanıb. Aha. Zəng eləmişik polisə, polis deyir ki, Türkiyəyə gedibdi, kim aparıb, nə tər aparıb, nə tapa bildik, nə telefon nömrəsini çıxartdıra bildik, polislə deyil, bizlik deyil, prokuratura deyil, bizlik deyil. Hər yerə müraciət eləmişik, mən qızımı tapmaq istəyirəm, imkanım yox. Qızın neçə yaşı var anam? 22 yaşı var. Ama deyirlər ki Türkiye'dedir. Deyirlər Türkiye'dedir. Kız özü evden çıkıptı. Yani zorakir ondan aparılmıyor. Yok yok özü gedibdi ama kim aparıb bilmirəm. Aha. Kim aparıb, har aparıb onu bilmem ki Türkiye'den bir aydı. Benim kızım yoktu. Xayiş edirəm sizden artık derecede benim kızımı tapın. İcazdan tapabilmirəm. İmkanım yoktu. Dolanışım budur, vəziyyətim budur. Yaşayış yerim budur. Kızım kendimde işleyirəm. Elim yara tökür. 500 manat pula. Kasım adamım. Anam siz şüphelensin gitsin kızınıza param var. Köme aparıp hiç o evde benim anam gidin. Ev, anamın bacılarının evine giden uşak olmuyor. Sadece olurum onu kimse apar mı? Ayet eyvazı var. Bir ana kimi. Sizden kaç elinim benim şuramı tapın verin. Ben bir ayda kızımı tapabilmirim. Ne sesi var, ne zengi var. Polisler mermişime bakmır. Dolanışırım bir yakşı diyorum. Kasım adama, özüme göre dolanırım. Yani işleyirim, tendirde işleyirim. Benim ayrı imkanım yoktu. Sizden karşılayayım. Benim kızımı tapın verin. Ümumiyyətcə hiçbir zehzatı yoktu son bir ayda. Yoktu, yok. Heç ne yoktu. Ne zeh var. Ne heç ne yoktu, heç ne. Ne heç ne, bir tane ses de yoktu. Bütün günü gözümün yaşıdı. Telefonu zengi bakıram. WhatsApp'ında ne zeyh var, ne mesaj var. Heç ne yok, heç ne. Bir aydı girdim. Benim şu an anlattılar, apardılar. Kim aparım ama bilmirəm. Ne zengini çıxarıb, telefon nömrəsini vermirlər ki, görüm o iki axırıncı dəvə kimlə danışıb. Çünkü benim şu an evden çölə çıxan kız olmayıbdı. Heç ana gedən şəhərə belə çıxan olmayıb. Ona göre de ben aktar tapa bilmirəm, çünkü ona vardılar. Bir tane müraciətim oldu ki, xayiş edirəm sizden artık dərəcəni. Benim kızımın işine bakın, benim işime bakın. Benim heç ara elim çatmır, heç ara. Heç ara, çünkü ben özüm heç ara giden adam olmamışam. Benim uşağım tək başına getmiyib. Onu buradan ağladıb, aparıblar, onu aparlar. Belki aparıb satıblar, belki aparıb öldürürler. Ben hiç neyini bilmirəm. Benden ondan masiyyat gelmir. Xahiş edirəm sizden. Vilayet müəllim artık derecede. Bir ana kimi. Elə bir əzizinizdir. Vallahi da dözə bilmirəm. Mənim balamı tapın verin bana. Ben özüm kazım adamım. Dayana bilmirəm şu an bunun ayrılığına. Belki aparıb nez eliyiblər. Ya satıblar, ya allattılar, apardılar. Çünkü evden çölə çıkmayan uşaqdır. Mənim şikayetime bakın, sizden xayiş edirəm, Bərdə polis, heç kəs baxmır, nə 102 baxmır, nə polislər, heç bir hamısı deyir ki, özü gedib, bizi iş eləyə bilmərik. Sizden xayiş edirəm artık dərəcədə.